Hər vaxtınız xeyir olsun. Siz CBC FM-i dinləyirsiniz. Eləcə də bizi izləmək mümkündür. Bunun üçün YouTube və Facebook üzərindən CBC FM Azərbaycan yazıb axtarışa verməyi və abunə olmağınız kifayətdir. Bugün bizim çox maraqlı bir mövzumuz olacaq və telefon bağlantımızda olan qonağımızı əvvəlcə təqdim edeyim. Tural İsmailov, politoloq. Salam Tural bəy. Tural bəy, təbii ki biz sizinlə Azərbaycan nümayəndə heyətinin AŞP ilə əməkdaşlığı dayandırması barədə xəbəri müzakirə edəcəyik. Vaxtında atılmış addım idi mi? Mən hesab edirəm ki, bu çox bizim də vaxtında atılmış addım idi. Ona görə ki, daim Avropa Şurası Parlament Asambleyası özü Azərbaycanın o AŞP qarşısında götürdüyü öhdəliklərdən bəhs etdir. Özü heç vaxt təşkilat olaraq dövlətlər qarşısında götürdüyü öhdəliklərə əməl etdirdi və bunun nəticəsində də biz gördük ki, 30 il ərzində Azərbaycan torpaqlarının işğalı faktorunda həmin bu təşkilat demək olar ki, çox səhsiz mövqələr gülədi, hər zaman işğalçı ilə işğala məruz qalanı tərəzin eyni gözündə dəyərləndirməyə çalışdı və əlbəttə ki, bütün bunlar Azərbaycanla AŞP arasındakı münasibətlərdə çatlar yaratdı. Yəni, Azərbaycan AŞP münasibətlərindəki problemlərin yaratısı elə AŞP-nın özü və AŞP-da təmsil olunan qüvvələrdir. Çünki 30 il ərzində AŞP heç vaxt Ermənistana qarşı hansısa bir sanksiyalar tətbiq etməyib. Eyni zamanda keçmiş dövrdə Ermənistanda müxtəlif hakimiyyət kreslolarında oturan Xocalı qatilləri, Koçaryan, Sarkisyan öz dilləri ilə Azərbaycan xalqına qarşı törətdikləri çox vektorlu cinayətlər və soyqırım aktlarının müəllifləri olduqlarını etiraf etsələr də biz AŞP platformasında həmin adamlara qarşı hansısa bir xüsusi sanksiyaların tətbiq edildiyini görməmişik və indi görünməcə absurd bir vəziyyət yaranır ki, Azərbaycanın öz suverenliyini bütün ərazilərində bərpa etməsi və beynəlxalq yurisdiksiyanın bütün müddəalarının Azərbaycanın ərazi bütövlüyü ilə həll edilməsi AŞP-da daxil olmaqla qərbdəki bir çox təşkilatları, siyasi mərkəzləri əməlli başlı qıcıqlandırır. Ona görə də əllərindən gələn edirlər ki, Azərbaycanla çatlar yaransın, münasibətlər və mən hesab edirəm ki, bizim ölkəmizə qarşı bu qədər haqsızlıq edilən bir təşkilatda bizim təmsil olunmağımızın heç bir adı yox idi. Və ona görə də mən bu atılan adımı tam adekvat hesab edirəm və hər halda AŞP ilə Azərbaycan münasibətlərində o verilən bəyanatda da görünür ki, bir dəfəlik hansısa ayrılmadan söhbət getmir. Ola bilsin ki, sonrakı dövrlərdə danışılacaq müəyyən problemli məsələlər aradan qaldırılacaq, amma hər halda indiki situasiyada və məqamda biz aydın görürük ki, təşkilatla Azərbaycan arasındakı münasibətləri düzəltmək və qaydaya salmaq hələ biz xeyli çətinləşəcək kimi görünür. Hər halda burada AŞP-nın Azərbaycana yanaşmasındakı qeyri-adekvatlıq var. Məsələn, biz dünən də gördük ki, AŞP-da Ukraynadan, Türkiyədən olan təmsilçilər Azərbaycanın bu təşkilat üçün əhəmiyyətini çox yüksək şəkildə qiymətləndirirlər. Amma Frank Schwab adlı təşkilatçı bir Alman siyasətçinin Fransanın direktiv və göstərişləri ilə ölkəmizə qarşı qəbul edilməz müzakirələr təşkil etməsi hər halda bütövlükdə təşkilatın özünün nüfuzunu və imicini aşağı salır və mən dünən şərhlərimin birində də qeyd etmişdim ki, Azərbaycanın AŞP-ya yox, AŞP-nın Azərbaycana ehtiyacı var. Çünki Azərbaycan bugün Cənub Qafqazın ən önəmli geopolitik güc mərkəzlərindən biridir və bizim mövqelərimiz artıq regional güc olmaqdan çıxarıb qlobal siyasi gücə çevrilməyimizə səbəb olubdur. Hər halda dünən bizim bəyanat verməyimiz, oradan çıxmağımız çox təqdir olunan bir addım idi və mən hesab edirəm ki, AŞP bundan sonra səhvləri düzəltməli və AŞP-da daxil olmaqla bir çox təşkilatlar anlamalıdır ki, Azərbaycan Ermənistanın tayı deyil, Azərbaycanla hansısa tərzikdənə və direktivlərlə, əmrlərlə danışmaq mümkün deyil. Daha əvvəl buna Amerika Birləşmiş Ştatları cəhd elədi, O'Brien timsalında bizimlə hansısa əmr ritorikasında danışmağa çalışdı. Amma sonra nə oldu? Sonra gördük ki, ABŞ dövlət katibi Antony Blinken Azərbaycan prezidentindən xahiş etdi ki, O'Brien Azərbaycana səfər eləsin. O baxımda mən hesab edirəm ki, AŞP-da öz səhvini anlamalıdır və hər halda yektir bir təşkilat deyil. Orada Azərbaycanı sevən qüvvələr də var, Azərbaycanın AŞP-da bütövlükdə Avropa ailəsi üçün dəyərini anlayan qüvvələr də var və bu günə qədər Azərbaycan Avropa İttifaqının üçdə biri ilə
enerji təhlükəsizliyi sahəsində strateji müddət etdirsə, AŞPA'da bu məsələləri daha dəqiq və obyektiv qiymətləndirməyi bacarmalıdır. Bəli, bəs müqayisə eləsək, ümumiyyətlə AŞPA'da, AŞPA'nın Azərbaycanla danışdığı dildə başqa kimlənsə danışırdı mı? Yəni, bu format başqa ölkələrlə tədbiq olunub mu nə vaxtsa? Ümumiyyətlə, həm Avropa Şurası Parlament Asambleyası, həm də tövbükdə bu tip qəd təşkilatları Avropa İttifaqı dediyim kimi, yəni siyasi rəhbər təşkilatlar deyil. Məsələn, Avropa İttifaqında Azərbaycanın dəyərini, qiymətini xüsusi qeyd edən siyasətçilər də kifayət qədərdir. Amma biz görürük ki, AI-nin təhlükəsizlik komissarı Joseph Borrell ermənilərin uydurduğu dezinformasiyaları da ağılına gələni danışmaqla məşğuldur və hər halda Avropa Şurası Parlament Asambleyasına da aiddir. Bəli, olubdur. Bir çox belə tendensiyalar var. Yəni, Türkiyəyə qarşı ən azından bir AŞPA-da daxil olmaqla bu tip qərb institutlarına nə qədər döyüş haqsızlıqlar etdiyini daim müşahidə etmişik. Məsələn, ən azından Türkiyənin uzun illər Avropa İttifaqının üzvlük məsələsini manipulyasiya edən adamlar da indi həmin siyasi institutlarda əyləşiblər. O baxımdan AŞPA-nın və digər qlobal siyasi təşkilatların, özəllik və qərb mərkəzli təşkilatların hədəfləri ölkələrə hansı diktələr etməkdən ibarətdir. Bugün Azərbaycan təkcə AŞPA ilə məkdaşlıq etmirdik. Ölkəmiz qoşulmama hərəkatının sədridir. Bu il Azərbaycanda COP29 kimi qlobal əhəmiyyətli bir layihə keçiriləcək. Buna ev sahibliyi edəcək Azərbaycan. Türk Dövlətlər Təşkilatının, İslam Konferans Təşkilatının və çox önəmli təşkilatların əsas üzvlərindən biridir. Yəni, biz gördük ki, bax, bu sadaladığım, bax ki, İslam Konferans Təşkilatı olsun, İslam Əməkdaşlıq Təşkilatı olsun, MDB olsun, məsələn, bu tip təşkilatların heç birində ora üzv olan, orayla əməkdaşlıq edən ölkələrə hansı əmr və direktivlər göstərilmir. Yəni, belə olan təqdirdə demokratiyadan, təklikdən, pluralizmdən danışan qərb təşkilatları özü pluralizmə zərbə vurur. Necə təklikdən danışırlar ki, bunlar hamını istəyir ki, eyni mövqədən bunların dedikləri ora vursun. Əlbəttə ki, hansı ölkələr ki, müstəqildir, hansı ölkələrin sözünün müstəqil dövlətçilik ləyaqəti var və bunların kapellasında iştirak etmək istəmir. Həmin dövlətlərə qarşı bir linç kampaniyası, linç addımları atmağa çalışırlar. Bu tendensiyalar qardaş ölkə Türkiyədə başda olmaqla bir çox ölkələrə qarşı edilib. Özəlliklə, AŞPA-nın içərisində Qərbi Avropa ölkələri, lobbist dairələri siyasi situasiyanı əl almaq sinəllərindən gələni edirlər və əlbəttə ki, burada biz görürük ki, bir çox hallarda Cənub-Şərqi Avropa ölkələrinə qarşı son illər Avropanın yüksələn dəyərləri olan Macaristana, Serbiyaya, Bulqaristana qarşı böyük adi seçkiliklər və haqsızlıqlar edilir. Burada Fransa, Almanya cütlüyünün AŞPA və s. təşkilatları özlərinin siyasi məqsədlərinə alət etməyi nəticəsində baş verir. Ona görə də AŞPA, Avropa İttifaqı, Avropa Parlamenti kimi təşkilatlar yavaş-yavaş çox ciddi xaos dövranına daxil olur, çox ciddi fikir ayrılıqları var və nəticədə İngiltərənin Brexit qərarının mən gələcəkdə bu həm Avropa İttifaqında, həm də digər qərb təşkilatlarında təşkilatlanacağını düşünürəm. Təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Bir qayda olaraq sizin proqnozlarınız da yerinə yetir və yaşayarıq, görərik. Düşünürəm çok ki, olun, mən təşəkkür edirəm. Bu proqnozların yerinə yetdiyi məqamı da biz sizinlə bir yerdə şərh edəcəyik. Minnətdaram bizə vaxt ayırdığınız üçün, elə dinləyicilərimizə də minnətdaram ki, bizə vaxt ayırdılar. CBC FM-i dinləməyə, YouTube və Facebook üzərindən isə izləməyə davam edin. Sağ olun, salamat qalın.